Bu yaxınlarda Azərbaycan Respublikasının Milli Məclisinin deputatı Ramil Həsən Moldovaya səfər edib, lakin səfərin məqsədi rəsmi deyil, daha çox şəxsi xarakter daşıyırdı. Ramil Həsən oraya arvadının İngiltərə vətəndaşı, keçmiş ərindən olan uşağının Moldova Respublikası ərazisindən qaçırılması və ölkədən qanunsuz çıxarılması ilə bağlı açılan cinayət işini örtbas etmək üçün getmişdi. Cinayət işi Moldova Respublikası Cinayət Məcəlləsinin 207-ci Fsaxta sənədlər əsasında və ya başqa qanunsuz yolla uşağın ölkədən çıxarılması maddəsi üzrə məsuliyyəti nəzərdə tutur. Bu 2 ildən 6 ilədək azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Xatırladaq ki, deputatın həyat yoldaşı MDB ərazisində axtarışa verilib. Ekaterina Biryə yaşadığı şəxsə, Britaniya vətəndaşına qarşı etdiyi uğursuz şantaj cəhdlərindən sonra uşağını ölkədən çıxarmaq üçün Ramil Həsənlə ailə qurur. Uşağın qəyyumluğu işi üzrə məhkəmənin növbəti iclas zamanı Ramil Həsən hakimlərə təzyiq göstərməyə çalışaraq Azərbaycan və Türkiyə prezidentləri ilə olan birlikdə fotolarını məhkəməyə təqdim edir. Həmçinin Millət vəkili məhkəməyə kiçik reklam agentliyi olan Etnoqrup tərəfindən verilən müəmmalı, guya aylıq 11.000 dollar maaş göstərilən saxta araşda təqdim edir. LinkedIn peşəkarlar şəbəkəsində bu şirkətin yalnız 4 əməkdaşı qeydiyyatı alınmışdı və şirkət əməkdaşları arasında Həsən soyadlı bir nəfər belə yox idi. Bu fakt ortaya çıxanda bir çoxlarında sual yaranır. Ramil Həsən kimi aldadır. Maaşını 10 qat artıq dərməklə araş təqdim etdiyi Moldova məhkəməsini, yoxsa Veldigdən yayındığı Azərbaycan dövlətini. Qəyyumluq işi ilə bağlı məhkəmənin yekun qərarını gözləmədən millət vəkili Ramil Həsən diplomatik statusundan istifadə edərək uşağı bir neçə dəfə Kişinyov hava limanından keçirmək cəhdidir. Aeroportun sərhəd müvəziə xidməti tərəfindən qeydə alınır. Sonra deputat həyat yoldaşı ilə birlikdə dəfələrlə uşağı Moldovanın Konstitusiya hakimiyyəti tərəfindən nəzarətsiz separatçı region olan Dinestriyanı əraziyə aparıblar. Bu Moldova Respublikasının sərhəd polisi əməkdaşları tərəfindən nəzarət prosedurundan yayınmağa Və beləliklə də məhkəmənin atanın razılığı olmadan uşağın xarici aparılma qadağasını pozaraq qızın ölkədən çıxmasına imkan yaradır. Ali məhkəmə 2020-ci il 18 fevral tarixində İngiltərə vətəndaşı olan ataya qəyyumluq verilməsi barədə qərar verdiyi gün uşaq oğurlanaraq Azərbaycanla gətirilir. Fevralın əvvəlində Moldova məhkəməsinin qəyyumluq haqqında qərarına Azərbaycan ailə məhkəməsi baxacaq. Yaranacaq qalmaqaldan qorxaraq bunun millət vəkilinə eləcə də Ekaterina üçün uğursuz olacağını anlayaraq Həsən Şinövdə görüş zamanı iediyanın geri götürülməsini israr edir, yəni faktiki olaraq uşaqdan imtina etməyi tələb edir. Bunun müqabilində ataya qızı ilə telefonla danışma fürsəti veriləcəyini vəd edir. Həsənin iediyanın geri götürülməsi ilə bağlı istəyi radd edildi. İndi çox güman ki, Oqanın qarşısında uşaq oğurluğunda rolu ilə bağlı narahat suallara cavab verməli olacaq. Məlumdur ki, deputatın arvadı öz məqsədlərinin arxal olması üçün uşaqdan bir vasitə kimi istifadə edərək əvvəlki ərinə dəfələrlə şantaj edib, atanın uşağını görməsi müqabilində ondan əlavə ödənişlər tələb edir. Millət vəkili və diplomat Ramil Həsən səf ardınca səf edir. Bunlar olduqca qəribə səfrlərdir. Belə bir səviyyədə olan şəxs hərəkətlərinin nəticələrini dəlk edərək üç addım irəli düşünməlidir. Həyat yoldaşı artıq uzun müddətli ki şəxsi problemlərinin həllində ondan istifadə edir. Həsən sıxılmaz vəziyyətə düşüb və onun hər növbəti addımı vəziyyəti daha da çətinləşdirir. Diplomatik münasibətlərə eləcə də Azərbaycanın imicinə ciddi ziyan vurur. Ramil Həsən fəal şəkildə qanunu pozan qadına kömək edib və kömək etməkdə davam edir. Təkrarlayırıq, söhbət hər hansı bir sıravi vətəndaşdan gəlmir. Uşağı oğurlayan qadın ölkənin ən qanunverici orqanının nümayəndəsi olan Azərbaycanlı deputat tərəfindən himayə olunur. Belə çıxır ki, Azərbaycan uşaq oğrusunu himayə edir. Qarşı tərəf kimi hallanan şəxslərin və dövlət orqanlarının nümayəndəsinin də münasibətlərini ictimaiyyətləşdirməyə hazırdır. Mənbə Yeni Sabah AZ